Azərbaycanda daha bir məktəbli intihar edib. Hadisə bir neçə gün əvvəl Naxçıvan Muxtar Respublikasının Şərur rayonunda qeydə alınıb. 11-ci sinif şagirdi Sadiqov Elməddin Zahiroğlu yaşadığı evin həyətindəki ağacdan özünü asıb. İntiharın dəqiq səbəbləri hələlik məlum deyil. İddialara görə məktəbli ailəsinin ona mobil telefondan istifadə etməsinə qadağa qoyduğu üçün bu addımı atıb. Belə ki, Sadiqov intihar eləməzdən əvvəl anası onun mobil telefonunu əlindən alıbmış. Faktla bağlı araşdırma aparılır.